Biz məlumatı insan, heyvan və ya yadplanetlilər haqqında düşünə biləcəyiniz hər hansı bir kommunikasiya sisteminə tətbiq edəcək şəkildə necə ölçməliyik? Gəlin 19-cu əsrin sonlarına qayıdaq. O zamanlar da bugünkü kimi sürətə diqqət yetirmişik. Sürəti yaxşılaşdırmaq üçün məqsəd operatorlara hərfləri daxil etməyə imkan verən bir maşın dizayn etmək idi. Biz bunu əsas simvollar kimi düşünə bilərik və maşının elektrik impulsları kimi aşağı səviyyəli siqnal xassələrini avtomatlaşdırmasını Morze kodu siqnalları təmin etmək üçün ikinci dərəcəli simvollar əlandıra bilərik. Maşınlar hər hansı bir insan əlindən daha sürətli işləyən, dəqiq və sürətli nəbz axını yaratmağa imkan verən bəzi saat mənbəyi ilə idarə oluna bilər. Bunun gözəl nümunələrindən biri Baudot multiplex sistemi idi. Design 1874-cü ildə istifadəyə verildi. O, telegrafda gördüyümüz eyni konseptual ideyalara əsaslanırdı. İstənilən kombinasiyada ifa edilə bilən 5 düymədən ibarət idi. Bunu bir akord kimi düşünün. Hər kombinasiya, hər biri açıq və ya söndürülmüş 5 nota malik unikan mesajı təmsil edəcək. Siz 5 və ya 32 müxtəlif akordun gücünə ikisini çala bilərsiniz. Kod əlifbanın hər hərfininə Osci fərqi akor təyin etdi və qaydaları isə karetanın qaytarılması, yəni sətr və boşluqlar üçün istifadə etdi. Beləliklə, operator sözün əsl mənasında hərfləri oynayacaq və onların maşını avtomatik olaraq hərfləri təmsil edən nəbz axınına çıxaracaq. T hərfi və ya r hərfi üçün belə. B hərfi üçün bunun kimi. Beləliklə, bizdə DC impulslarının müxtəlif kombinasiyalarını ehtiva edən Çıxış siqnalı var. Bu siqnal tən yazım maşınında yazılmış mesajı dəqiq şəkildə təmsil edir. İyambik sayğaç sistemin mexaniki sinirləri, sözlərlə lentdəki deşiklərə, lentdəki deşiklər isə naqillər üzərində sürətlə hərəkət edən elektrik impulslarına çevirir. Ən aşağı səviyyəyə diqqət edin. Bu sistem elektrik cərəyanının olub və ya olmamasını saataqdan istifadə edərək bölünmüş ardıcıllıqla mübadilə edir. Beləliklə daxili saqlarımız nə qədər sürətlə işləyə bilər. Məhdudlaşdıran sürət saq deildir. O zamanlar və bu gün ötürülmə sürəti bu impulslar və ya növbəsiz dərəcəsi arasındakı minimum boşluqlarla fiziki olaraq məhdudlaşdırıldı. Bu problem mövcud Morze kodu sistemindən istifadə edərək yeraltı sualtı kabelləri sınaqdan keçirən mühəndisləri narahat edirdi. Bu əks sədaya və ya davamlı nota bənzəyir. Əgər biri uzun bir dənizaltı dövrə üzərində çox sürətlə nöqtələr göndərirsə, onlar sonda birlikdə qəbul olunacaqlar. Çünki dövrənin ən sonunda aldığımız simvol dəqiq bir replika deyil. Bir qədər uzun hamarlanmış üç sarış və eniş olacaq. Impulsların çox sürətlə göndərilməsi simvollar arası müdaxilə ilə nəticələnir. Bu, məsələn, cərəyanın daha uzun axını Nəbəz təfə bölməyə axdıqda və bəlkə də 0-ı 1-ə çevirdikdə baş verir. Belə ki, biz bu cari səviyyələrin aşkarlanmasını avtomatlaşdırsaq belə, impulsu nə qədər sıxışdıra biləcəyimizə dair əsas məhdudiyyət var. Bu, Ayşe baba ki, maksimum qoparma sürətini adlandırdığımız simli rabitə sistemə ilə qarşılaştıqları eyni problemdir. Əgər onlar saniyədə 2 qoparmadan daha sürətli qoparsalar, birlikdə qanaqmağa başladıqlarını gördülər və çaşdılar. Beləliklə bu simvol dərəcəsi alınır. Unutmayın ki, simvol müəyyən bir müddət ərzində davam edən, bəzi müşahidə edilə bilən siqnalın cari vəziyyəti kimi geniş şəkildə müəyyən edilə bilər. Yanğından, səsdən, elektrik cərəyanından istifadə etməyinizdən aslı olmayaraq, hər hansı bir siqnal xassəsi sadəcə olaraq bir vəziyyətdən digərinə dəyişmədir. Beləliklə simvol sürəti 1 saniyədə sıxışdırıla bilən siqnal hasillərinin sayıdır. Morse kodu siqnalı